Deyirlər Rayzi bahalı modeldir, bu düzdür. Bilmirəm, ola bilir, nə? Sevgili olmaq? Yox, təbii ki, yəni, cavan qızam, təkliflər olur. Mən evdə oturub, ərimin əlinə baxa bilmərəm. Mən Razi Aliyeva, bugün Nail Nayiboğlunun suallarına cavab verirəm. Salam. Salam. Suallara cavab verməyə hazırsınız? Bəli, hazıram. İlk müsahibənizdir. Bəli. Ona görə də öncə özünüz haqqında məlumat verin. Razi Aliyeva kimdir? Razi Aliyeva birinci növbədə gözəl insandır. Düzgünlüyü sevən insandır. Eqoist biri deyiləm. Elə çıxır ki, suallara da düzgün cavab verəcəksiniz. Çox çalışacağım. Uşaqlığınız necə keçib? Bəzilər, yəni uşaqlıq xatirələrdən danışanda çox belə dramanı göstərir. Ağlayır, məsəl üçün, kimisi uşaqlığı çox pis keçib. Amma məndə tərsinə, məndə həqiqətən yəni, uşaqlığım çox gözəl keçib. Yəni, yaxşı xatirələr çoxdur uşaqlıqdan. Və yəni, mən elə gəlir ki, mən bu xatirələrə görə təbii ki, anama borcluyam. Çünki anam hər şeyi elədi ki, mən atasız böyüdüyümü hiss eləməyim. Atanızla ananız ayrılıb? Bəli, bir yaşım olanda atamla anam ayrılıb. Niyə? Yəni, o vaxtı belə imkan yox idi. Ailə qurmaqdan əvvəl hamı bir-birini tanısın, görüşsün. O vaxtı tanıdılar bir-birini, görüşlər, sırazı evlənmək lazım idi. Və mənə elə gəlir ki, ailə qurduqdan sonra bunlar başa düşdülər ki, bunlar heç də bir-birinə uyğun deyil, xasiyyətləri fərqlidir və anamın da çox güclü xasiyyəti olduğu üçün anam ondan ailə həyata davam eləməyə xoş istəmədi. Qəribə adınız var. Nə məna verir? Tam adım Raziyatdır. Nənəmin adıdır. Anam Dağıstanlıdır. Təbii ki, nənəm də Dağıstanlıdır və mən nənəmin adını daşıram. Necə oldu model olduz? Əslində, yəni, məqsəd o deyildi. Yəni, heç vaxt məqsəd o deyildi. Amma həmişə modellərə baxırdım, müsabiqəyə baxırdım və o istək var idi. Yəni, istəyirdim ki, ayda nə gözəldir, kaş mən də elə olardım, amma heç vaxt onun üçün heç nə eləmək istəmirdim. Yəni, məqsədim yox idi model olmaq. Niyəsə həmişə insanları bəzəməyi sevirdim, makyaj etməyi xoşdurdum. Yəni, hətta makyaj kurslarını yazılmışdım İlahi Hacivan yanına. Onun yanında dərs götürənlə, o mənə dedi ki, gəl mən səni çəkim, sən üz cizgilərin, görünüşün çox xoşuma gəlir. O ərəfələrdə də Miss Azərbaycan müsabiqəsi başlamışdı və bir padruqam dedi ki, sən ki istəyirdin bu müsabiqəyə qatılmaq, həmişə izləyirdin bu müsabiqəni, bəs qatıl. Deyirdim, yox, istəmirəm, qorxuram, birdən heç kastingdən keçməyəcəm. Deyir, sən nə danışırsan, sən mütləq getməlisən. Elə orada dərsə gedirdim, makyaj kurslarına gedirdim. Orada İlahi Hacıva məni çəkilişlərdə çağırırdı, çəkilişləri çəkirdi məni. Əlavə də qatıldım müsabiqəyə. Konkursdan keçdim, kastingdan keçdim və iştirakçı oldum. Və o ərəfələrdə də təbii ki, mən İnstagramı da açdım. Buradan uca İlahi Hacıva mənə çəkilişlərdən kömək eləyirdi, buradan müsabiqə gedirdi, hamıya maraqlı idi. Heç özüm də bilmədim, yəni arda-arda çəkiliş təklifləri gəlirdi, yarım final keçdi, final oldu, özüm də bilmədim, necəsə seçildim. Neçənci ildə olub bu? 2017-ci ildə. Biləndə ki, Azərbaycanın ən gözəl qızısınız, hansı hissləri keçirdiniz? O, inanırsınız, məndən ən çox anam sevinirdi bəlkə də. Birinci günlər heç mənə çatmırdı, başa düşmürdüm ki, doğrudan akazoyca, mən utdum, mən Azərbaycan gözəliyəm. Amma doğrudan çox sevindirici bir haldır, bir hissdir. Razi əmin eləyə bilərmi ki, bizi o pul vermədən, tapşırılmadan Miss Azərbaycan olub? Sizcə, yəni əgər mən özümü kifir saymıram, mən özgüvənim var, və mənə bu sualı verəndə mən həmişə soruşuram. Sizcə, mən ancaq bununla uda bilərdim? Məncə, yox.
Bu ilki Azərbaycan gözəlinə xəbəriniz var? Bəli, Milan Babayeva. Sizcə layiqdir o? Bəli, layiqdir. Hər qız özünə görə gözəldir. Məncə layiqdir. Adamın inanmağı gəlmir ki, sizin kimi gözəl bir qıza sevgili olmaq təklifləri gəlməsin. Ələ xüsusda gözəllik müsabiqəsində birinci yeri tutandan sonra. Sevgili olmaq? Yox, təbii ki, yəni, cavan qızam, təkliflər olur, kimsə ailə həyatı qurmaq istəyir, kimsə görüşmək istəyir, kimsə dost olmaq istəyir. Yəni, bu normal bir haldır. Mən sakitçiliyi sevirəm, yəni, problemsiz həyat sürmək istəyirəm. Və ona görə də ətrafıma çox adam buraxmıram və bu cür təklifləri təbii ki, qəbul eləmirdim. Bayaqki söhbətinizdən belə başa düşdüm ki, ananız ikinci dəfə ailə qurub. Bəli. Necə qəbul etdiniz atalığınızı? Əslində, çox gözəl qəbul eləmişdim. Həqiqətən də çox yaxşı insan idi. İnsan idi, indi yoxdur. Rəhmətə gedib. Allah rəhmət eləsin. Ölənə bizə rəhmət. Da, yəni doğrudan, yəni ürək o qədər təmiz idi. Yəni, mən onunla hər şey bölüşə bilərdim. Və o düzgün, taktika, düzgün yanaşırdı mənə. Yəni, heç yox mənə danlamırdı. Yəni, onun tərəfindən mənə qarşı heç bir negativ şey hiss eləməmişəm. İştirakçısı olduğunuz yarışmada, söhbət gözəllik yarışmasından gedir. Sizcə, sizdən gözəli yox idi? Yox, təbii ki, yəni, iminlə orada. Yox, təbii ki, gözəl qızlar var idi. Hərə özünə görə gözəldir. Və yəqin ki, müsiflər məndə lazım olan gözəliyi tapmışdılar, görmüşdülər ki, məni layiq gördülər. Sizcə sizə olan maraq nədən irəli gəlir? İnanırsınız, özüm də bilmirəm. Deyirlər, Razi bahalı modeldir, bu düzdür. Bilmirəm, ola bilin, üzünə. Bahalı model nə deyirsiniz, yəqin ki, bilmirəm, yəqin ki, nisbətən əgər müqayisə eləsək, izləyəm. Əgər sir deyilsə, qanararınız nə qədərdir? O, baxır çəkilişə, çəkilişdən çəkilişə, yəni ödəniş fərqlənir. Minimal və maksimal? Yəni, siz çəkiliş deyirsiniz də, yəni əgər mən arasa gedirəmsə, orada minimum 3000, ətta samı minimum, yəni orada prosta denə çıq-çıq, üsə, maksimum 12000-də olub bir çəkilişə, manat. Maraqlıdır. O nəyin reklamıydı? Yox, onu deyə bilmərəm. Oca, bir sir qalsın. Razi, açıq-saçıq şəkillər çəkdirmir. Niyə? Öncədən bunu demək istəyərdim ki, mən fikrimcə, bağlı geyinən qadın çimərlik paltarını geyinən xanımdan da vulqar görünə bilər. Yəni, alt paltarında, çimərlik paltarında şəkilləri paylaşan xanımlar, mən pis baxmıram. Onların seçimidir, yəni vulqar da görünməyə bilər, yəni şəkil bədəni gözəl görünürsə, niyə də yox. Amma özümə mən bunu yaraşdırmıram, çünki mənim həyatda ən böyük arzum oğlan uşağı dünyaya gətirməkdir, oğlan anası olmaqdır və gələcəkdə ailə quranda belə birdən mən yoldaşıma, bu onsuz da mənim həyatım göz qabağındadır, onsuz da İnstagramda aktivəm, yəni şəkillər paylaşıram, həyatımı paylaşıram. Amma çimərlik paltarında, alt paltarında paylaşmaq şəkilləri məncə uca bu lazımsız bir şeydir. Özümü yaraşdırmıram, çünki mən tam gələcəkdə özümü tam başqa cür görürəm. İstəmirəm ki, mənim obrazımdan düz gəlməsin. Heç bir yüksək qanarar sizi fikrinizdən daşındıra bilməz? Heç bir. Razi ağıllı qadındır? Çalışıram ağıllı qadın olum, amma həmişə alınmır. Çünki mən beynimlə fikirləşmirəm, ağlımla fikirləşmirəm. Mən daha çox ürəyimlə fikirləşirəm və bu həmişə mənə problem yaradır. Razinin ürəyində kimsə varmı? Mən sevgi ilə yaşayan insanım. Ürəyimdə həmişə kimsə var. Mən sevgisiz yaşaya bilmirəm. Bəlkə bölüşək o sevgiyi? Yox, yəni mən sevgim hamıyadır. Anamadır sevgim.
İşimə deyil, yaxın ətrafımda olan insanlaradır. Demək istəyirsiniz ki, sevdiyiniz bir bəy yoxdur? Məncə yox. İndi məncə yox. Yəqin ki, yox. İzlər. Yox. Amma olub, biz bilə. Təbii ki, olub. Necə tanış oldunuz? İnstagramda. Deyirlər, razi bir ailəni dağıdıb, bu düzdür. Yox, gəti. Ən xoşa gəlməz bir məsələdir. Yəni, o vaxtı, o ərəfələrdə mən həqiqətən çox böyük stres yaşamışam. Çünki insanların tərəfindən çox böyük tənqid altına girmişdim. Hamı mənə yazırdı ki, ailə dağıtmışsan, uşağı ailəsiz qoymuşsan, uşaq atasız böyüyür. Yəni, bunu sən bir nəfərə izah elə bilərsən ki, mən heç bir ailəni dağıtmamışam və dağıtmaram da. Amma yəni, mikrofona çıxıb da bütün ölkə, bütün şəhərə mən bunu deyə bilməzdim. O, mümkünsüz bir şeydir. Və yəni, çox pis idim o ərəfələrdə. Onların boşamaqlarından sonra, düz bir ildən sonra biz tanış olmuşuq. Söhbət kimdən gedir? Ex-boyfriendimdən. Siz niyə ayrıldınız? Siz bəyənmədiniz, yoxsa o bezdi sizdən? Yox, təbii ki, ola bilməzdi ki, o məndən bezsin. Ailəsi istəmirdi. Ailəsi istəmirdi, yəni o söhbətlər çoxdan gedirdi bizim aramızda. Sadəcə mən ayrılırdım, gedirdim, dalaşırdım, amma insan məni buraxmırdı. İnsan məni buraxmırdı, fikirləşirdi ki, gecə tezi, yəni ailəsi də razılaşacaq. Mən amma deyirdim ki, məni istəməyən ailədə mən bir gün də qalmaram. Ünsiyyətiniz varmı? Salam, sağlığımız var, bəli. Yəni, düşmən deyilik. Niyə insanlar elə fikirləşirlər ki, razi Azərbaycanda yaşamır? Çünki bir müddət Gürcistanda yaşadım. Hətta bəziləri düşünürlər ki, mən Gürcistanlıyam. O iş dalıcı getmişdi ora, restoran açmışdı və təbii ki, biz bir yerdə olduğumuz üçün mən də getdim onun dalıca. Orada yaşadım, o ərəfələrdə həqiqətən də mənə biraz çətin gəlirdi. Çünki burada çəkilişlərim var idi. Mən 2 gün Bakıdaydım, 5 gün oradaydım. Bütün günü yollarda, samolyotlarda, heç bir yerdə dincələ bilmirdim. Və sonra uçub qayıtdım. Deyirlər, sevgi insan qürurunu sındırır. Yox, mənim qürurumu sevgi sındırmıyor. Amma yəni, münasibətdə, bilirsiniz necə, qarşı tərəf ona yol verməməlidir ki, sevdiyi insan qürurunu sındırsın. Mən belə düşünürəm. Sizcə hamı razını sevir? Çoxları sevir. Obrazım elədir ki, qadınlar mənə baxıb ərlərini qıskanmır. Yəni, ərləri ilə, yoldaşları ilə oturub məni müzakirə edəndə və yoldaşları deyəndə ki, hə, Razi xanım qəşəngdir, baxımlıdır, xoşuma gəlir. Yəni, onlar əsəbləşmir, qıskanmırlar, nabarot deyirlər ki, hə, çox gözəldir, mənim də ona xoşum gəlir. Və yəni, mən bunu itirmək istəmirəm. Mən bu obrazda davam eləmək istəyirəm. Bir ara aparıcı kimi özünüzü sınadınız. Bəli. Ümumiyyətlə, aparıcı kimi necə aparıcıydınız? Mən düzgünlüyü sevən insanım. Ona görə də, yəni, düzünü deyəcəm. Birinci, 6 ayı mən heç özümə televiziyada baxa bilmirdim. Baxırdım, utanırdım. Baxırdım, utanırdım. Doğrudan da, yəni, bu birinci təcrübəm idi. Üstəli, yəni, indi nisbətən danışıq qabiliyyətim Azərbaycan dilini düzəlib, amma o vaxtı çox bərbad idi. Həqiqətən utanırdım. Son artıq fikirləşirəm ki, 2 ay nisbətə düzəlmişdi və oca nisbətən düzələndən sonra, yəni, ayrılası oldum o kanalın, o televiziyonun. Maraqlıdır. Razi öz gözəlliyi salonunda hansı məşhuru bəzəmək istəyər? Oy. Heç bu haqqda düşünməmişəm. Bizdə hələ ki, ancaq nail studiyadır, dırnaq sferasıdır. Amma yaxın gələcəkdə təbii ki, yeni filial açacaq və orada həm saç ustaları olacaq, həm makyaj ustaları olacaq. Və yəqin ki, o prosedurlar olandan sonra fikirləşəcəm ki, kim istəyərdir bəzəməyə. Özünüz özünüzü makyaj eləyirsiniz? Bugün yox. Bugün Sura xanım məni bəzəyib. Amma gündəlik özüm də makyaj edirəm. Pis də eləmirəm.
Dediyim kimi, mən makyaj kurslarını bitirmişim. Özümü pis bəziyə bilmərəm. Ama gündəlik, yəni, mən çox sadə makyaj xoşduram. Əgər mən çəkilişə getməyəcəmsə, şəkil çəkdirməyəcəmsə, yəni hansısa belə vacib görüşlərə getməyəcəmsə, mən çalışıram heç makyajdan istifadə eləməyim. Özümü makyajsız da bəyənirəm. Ev işləriylə aranız necədir? Aram yoxdur. Hər şey bacarıram. Nostranyam olmayanda ev işlərini görmək xoşduram. Amma yəni, mən evə səhər oyananda zavtırıq belə evdə pişirmirəm. Mən zavtırıqı səhər yeməyi sifariş edirəm. Tək qalırsınız? Bəli. Darıxdırıcı deyil? Yox, mən uşaqlıqdan həmişə deyirdim ki, mən böyüyüb tək yaşayacağım. Muam da deyirdi ki, evlənərsən tək yaşayarsan da, ərinlə yaşayacaqsan. Amma elə oldu ki, yəni evlənməmiş tək yaşayası oldum. Çünki həmişə öz liçnə prostranstva söz var rus dilində, bilmirəm Azərbaycan dilində necə izah edeyim. Təklik çox sevirəm. Məsəl üçün, gün ərzində işdə oluram, çoxlu insanlarla görüşürəm, çəkilişlərə gedirəm və mən çox yoruluram. Çox insanların ünsiyyətdə olandan sonra mənə təklik lazımdır. Mən xoşduram evə gəlim, bir yarım saat, bir saat, heç kimlə danışmadan. Ya prosto sadəcə uzanım, telefonu qurdalayıb, televizora baxım, kitab oxuyum. İminnavud bir saat, iki saat mənə təklik lazımdır. Raisi də yaş kompleksi var. Yox, yoxdur. Mənim 25 yaşım var. Kompleksim ola bilməz bu yaşımda. Amma elə bir ki, 25 yaşdan sonra vaxt daha tez uçur. Və mən öz yaşımın qədrini çox tez bilməyə başlamışam nədənsə. Mən işləməyi çox sevirəm. Yəni, mən evdə oturub ərimin əlinə baxa bilmərəm. Təbii ki, yəni inşallah ailə həyatı quranda, yəni yoldaşım da yaxşı pul qazansa, mənə kömək eləsə, o ayrı, o öz yerində, o yaxşıdır. Amma şəxsi pulum olmalıdır mənim həmişə. Mən azadlığı çox sevirəm. Yəni kiməsə gəlib, kiməsə pul istəməyi, kiməsə əlinə baxmağı sevmirəm. Tam səmimi bir cavab. Nigahdan kənar övladınızın olmasını necə baxarsınız? İnanırsınız ki, yəni, heç vaxt sözünü demə. Yəni, mən qorxuram, yəni, qəti cavab vermək. Amma istəməzdim və planımda yoxdur. İstəmirəm. İstəyirəm mütləq şəkildə uşağım, yəni, ailədə doğulsun, böyüsün. Amma indi Allahın işini bilmək olmaz. Xoçuş rəsmişiz boqa, rəskajı ima svayıq planıq. Bir sual verim. Son zamanlar hər kəs deyir ki, gözəllik müsabiqələrində seçilən gözəllər estetikdir. Ümumiyyətlə, bu yarışmanın qanunlarında varmı ki, estetik olmalıdır ya olmamalıdır? Yox, belə qanun yoxdur. Məsəl üçün, gözəllik müsabiqədə boy hətta rol oynamır. Podium modellərdə, təbii ki, əgər model podium modelidirsə, onun boyu hündür olmalıdır, arıq olmalıdır. Yəni, podium modelləri paltarı, geyimi göstərməlidir, özünü yox. Əgər fikir vermişsə, podium modellərində adətən makyaj solğun olur, yəni modellərin gözəlliyini itirməyə çalışırlar ki, insanlar modelə baxmasın, geyimi baxsın. Amma foto modellər isə, onlar nabarot ümumi baxırlar. Yəni, elementarla gözəllik müsabiqələrində ümumi kartinka qəşəng olmalıdır. Yəni, əgər boyu balacadırsa, yəni balaca necə deyən ki, bir əli yox, amma yəni standartlara uyğun deyilsə, amma ümumi xanım normal görsənirsə, qarmanicinə sözmətirsə, onda yəni bu normaldır. Yəni, belə qanunlar yoxdur ki, ay boyu olsun, estetika olmasın. Amma hər şey qədərində olmalıdır. Və son olaraq belə bir sual. Sizə fikir verirəm, üzərinizdə qırmızı rəngdə heç nə yoxdur. Amma siz bugün qırmızının qonağısınız. Mən Qoçbürcüyəm və Qoçbürcün simvolu qırmızı rəngdir və mənim energetikam, energiyam qırmızı rəngdədir. Ona görə də daxilimdə qırmızı rəng var. Məncə burada stop desək daha yaxşıdır.
Sağ olun.